Yusufun köynəyi və maddi vasitələrin şəfaətçi olması iddiasının Qur'anla təhlili. Bəzi firqə mənsubları iddia edirlər ki, daş, ağac və ya qəbir kimi maddi vasitələr şəfaətçi rolunu oynaya bilər. Bu iddianı əsaslandırmaq üçün onlar Yusuf surəsində Yaqub Peyğəmbərin gözlərinin köynək vasitəsilə açılması hadisəsinə istinad edirlər. Lakin Quran-Kərimin mətn analizi göstərir ki, həmin hadisə şəfa anlayışı ilə deyil, ilahi vəhyi təsdiqləyən simvolik bir təzahür ilə bağlıdır. Burada köynək şəfa mənbəyi kimi deyil, Allahın vədinin gerçəkləşməsini təsdiq edən bir simvolik vasitə kimi təqdim olunur. 1. Yaqub Peyğəmbərin vəhyə əsaslanan imanı. Yaqub Peyğəmbərin imanı maddi və fiziki vasitələrə deyil, birbaşa ilahi vəhyə əsaslanırdı. Yusuf surəsinin 86-cı ayəsində o, açıq şəkildə bu gerçəyi ifadə edir. Mən qəm-qüssəmi yalnız Allaha ərz edirəm və Allahdan sizin bilmədiyiniz şeyləri bilirəm. Yusuf 86. Bu ifadə, Yaqubun bilik mənbəyinin vəhy olduğunu göstərir. O, məlumatını zahiri müşahidələrə deyil, ilahi bilgilərə əsaslandırır. Hətta Yusufun qardaşları saxta qanla ləkələnmiş köynəyi gətirdikləri zamanda, Yaqub onların söylədiklərinə inanmayaraq belə demişdi. Xeyr, sizi öz nəfsiniz bu işə vadar etmişdir. Mənə gözəl səbir gərəkdir. Söylədiklərinizin müqabilində Allahdan kömək diləmək lazımdır. Yusuf 18. Bu ayə, Yaqubun imanının təməlində vəhy ilə gələn ilahi bilginin dayandığını, onun hadisələrə maddi vasitələrlə deyil, ilahi təqdirin məntiqi ilə yanaşdığını təsdiqləyir. 2. Köynəyin zahiri təsiri deyil, ilahi vədin təcəllisi. Yusufun qardaşlarına verdiyi göstəriş belə idi. Bu köynəyimi aparıb atamın üzünə atın, gözləri açılsın. Yusuf 93. Köynək Yaquba çatmamış, Yaqub artıq Yusufun qoxusunu hiss etdiyini bildirir. Mən həqiqətən də Yusufun qoxusunu hiss edirəm. Bircə məni ağılsız saymaya yaydınız. Yusuf 94. Bu ayə, Yaqubun hələ köynək çatmamışdan öncə ilahi bir sezgi ilə gerçəyi duyduğunu göstərir. Köynək gətirilib onun üzünə atıldıqda isə Yaqub belə dedi. Məgər sizə deməmişdimmi ki, mən Allahdan sizin bilmədiyiniz şeyləri bilirəm? Yusuf 96. Bu bəyanat hadisənin səbəbinin fiziki təmasda deyil, Allahın vədinin reallaşmasında olduğunu göstərir. Yaqubun gözlərinin açılması köynəyin maddi təsirindən qaynaqlanmır. Bu, ilahi vəhyin gerçəkləşməsi kimi təfsir olunur. Köynək burada simvolik vasitədir. Allahın vəhyinin zahiri təsdiqi, şəfa verən əşya deyil. 3. Teoloji nəticə. Şəfa və qüdrətin ilahi mənşəyi. Yaqubun bu təcrübəsi Qur'anın əsas teoloji prinsipini, təvhidi təsdiq edir. Maddi vasitələrə şəfa və ya müstəqil qüvvə aid etmək təvhid prinsipinə ziddir. Quranda bu fikir açıq şəkildə ifadə edilir. Əgər Allah sənə bir zərər yetirsə, onu yalnız o aradan qaldıra bilər. Ən'am 17. Bu ayə göstərir ki, şəfa, qüdrət və hidayət yalnız Allahın iradəsinə məxsusdur. Dolayısıyla, köynəyin Yaqubun görmə qabiliyyətini bərpa etməsi maddi səbəbdən qaynaqlanan şəfa deyil, ilahi təqdirin təcəllisi idi. Bəzi firqələrin köynəyi şəfayətçi vasitə kimi təqdim etməsi, Qur'an mətninin teoloji strukturunun yanlış təfsiri deməkdir. 4. Nəticə. Yaqub Peyğəmbərin vəhy təcrübəsi, onun imanının ilahi rəhbərliyə tam bağlı olduğunu göstərir. O, oğlunun sağ olmasını Allahdan aldığı vəhy ilə bilmiş, bu inancını maddi sübutlarla deyil, vəhyin doğruluğu ilə təsdiqləmişdi. Yusufun köynəyi Allahın vədinin zahiri təsdiqi olan simvolik bir vasitə idi.
şəfa verən əşya deyil. Yaqubun gözlərinin açılması, ilahi vəhyi təsdiqləyən bir hadisə kimi Quran kontekstində təqdim olunur. Beləliklə, Yusuf surəsindəki köynək hadisəsini maddi şəfa anlayışı ilə izah etmək Quran məntiqinə və tövhid prinsiplərinə ziddir. Köynək şəfa mənbəyi deyil, Allahın vəhyinin gerçəkləşməsini göstərən simvolik bir əlamətdir.